Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhərdir. Gəncə şəhərində avtozavod yolunda, yəni mərkəzi yolun kənarında, bax o yol haqqında təxminən bir dəqiqə 30 saniyədən sonra həmin yolu sizə göstərəcəm. 5 sot torpaqda bir böyük salı, eyni zamanda 3 otaq olan, bax qarşıda gördüyünüz belə bir həyət evi satılır. Qiyməti 60 min manatdır. Mən bildiyimə görə qiymətində mütləq razılaşma olmalıdır. Qarşıda gördüyünüz otağın ölçüsü 5-in 5-ədir. Sənədi sərəncamdır, arxiv arayışı var, layihəsi var. Hörmətli və dəyərli insanlar, sizlərdən xahiş olunur videoları bəyənin. Yenidən mən sizə deməli zalını göstərirəm. Bax bu cürdür. İnsə mətbəxinə keçirəm. Mətbəxi 4-ün 4-ədir. Təkrar edirəm, deməli mərkəzi yolun kənarında 20 nömrəli marşrutun keçdiyi yolun kənarında yerləşir. Obyekt yeri də var burada. Bax, hal-hazırda deməli mən sizə mətbəxini göstərirəm. Mətbəxi həqiqətən böyükdür. Hardasa 4-ün 4-ədir. Yəni bax bu cür böyükdür. İnsə hamam evin içərisində yerləşir. 8 sonluq baseynisi var. Gördüyünüz kimi hamamı təmirlidir. Bax bu cür. Otaqların ölçüsü bax burada deməli 4-ün 5-ədir. Yenidən deməli bax bura ikinci otaqdır. Qarşıda isə üçüncü otaq yerləşir. Hörmətli və dəyərli insanlar, sizlərdən xahiş olunur videoları bəyənin. Bax bura deməli üçüncü otaqdır. İndi isə mən deməli küçəyə çıxıram. Hansı küçənin, mərkəzi küçənin kənarında olmağını sizə göstərəcəm. Bundan da başqa obyekt yerini də göstərəcəm. Eyni zamanda siz deməli bu həyət evinin konkretni harada yerləşməyini görməlisiniz. Bax bura deməli 5 sotdur. 5 sotdur. Qarşıda bax baseyni görsünüz. Yenidən gördüyünüz kimi 4 tərəfdən deməli böyük hasarı var. Bax belə bir həyət evinin qiyməti 60 min manatdır. Mən bildiyimə görə qiymətində mütləq razılaşma olmalıdır. İndi mən sizə həmin obyekt yerini göstərirəm. Bax qarşıda görmək mümkündür. Barının arxa tərəfi mərkəzi yoldur. Gülüstana gedən yoldur. İndi mən həmin yola çıxıram. Bildiyiniz kimi bu yoldan 20 nömrəli marşrut işləyir. Yenidən mən sizə deməli bu həyət evinin darvazanın arxasından xarici görünüşünü göstərirəm. Bax qarşıda da həmin evdir. İndi isə deməli bir balaca bu həyət evinin harada yerləşməyini yenidən mən sizə göstərirəm. Bax bu gördüyünüz yol deməli Gülüstana gedən yoldur. Bu istiqamətdə isə deməli avtozavodun binaları yerləşir. Bax yenidən bax bu gördüyünüz yoldan yenə təkrar edirəm. 20 nömrəli marşrut işləyir. Uqlavoy evdir. Bax qarşıda gördüyünüz yer deməli gələcək üçün obyekt kimi nəzərdə tutulur. Bax belə bir həyət evinin qiyməti 60 min manatdır. Qiymətində mən bildiyimə görə mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.